İnternet imkan verdiği kadar maraqlananlarla dertleşme istedim. Kimin dertleşme həvəsi varsa buyursun. Chat bölümünde yazabilir. Yine de başlayıblar. Elçi Bey bunu elədi, Elçi Bey bizə azadlıq ağzımıza damızdırdı, yana bilim. Test üsulun icad elədi, yana bilim neynədi. Akşi, sizə insanoğlu insan kimi qərəzsiz və tərəfsiz olaraq deyirəm ki, Qarabağın o günə qalmasının əsas bahisgarı Ero Elçi Bey dediğiniz oldu. Nə qədər haklar koyulur sizin qabağınıza. Nə qədər mən, şəxsən hələ mən, digərlərimizdə deyirik ki, adam olun, abır eləyin, ismət eləyin, abırınız ismətiniz olsun. Sözü bir dəfə dedirtdirin. Nə qədər bu sözü sizə deyirik, yenə nə abır eləyirsiniz, nə ismət. Gəh bu dəstəyə yürürsünüz, aç toyuq kimi dənləməyə, gəh Qapı açılan kimi yürürsünüz o birisi dəstəyə, dənləməyə. Bu xalqın anasını ağlar qoyan elə o yolçu bəy dediğiniz olmadı. Bəs də öyle abırınız, sizmətiniz olmayacaq. Niyə vadar eləyirsiniz ki, axırda sizi tutsunlar? Həməşə demişəm, o kişada başınıza bir vedere nöyt töküb yandısınlar. Qabağınıza, türkün sözü kör gözünüzün qabağına. Bu boyda video faklar koyurlar. Utanmaz utanmaz kışkırırsınız ki, kışkırırsınız ya, uluyursunuz ki. Yok, bu montajdır. O video fakları montaj eleyende bir namus, bir gayret olsun. Yoksa montaj olmadığı halda onu bile bile gösteren yalanlan küçük fahişesi kimi montajdır diye özün cırıqlayan bir namus olsun, bir gayret olsun. Bəsdirin abınız, ismətiniz olsun. Qoyurlar da bir belə video fark qoyurlar. Yığışırlar online görüş. Ha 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 hi hi hi. Sirsifətinizə bir baxın, məndən 5 beter. O sirsifətlə siz bu ölkəyə rəhbərlik elə bilərsiniz. O ağılla, o məntiqlə. Hərçəndi mənim nəyin ki ölkəyə rəhbəriyi, heç o süpürgəçilərə bir qadirlik eləmək də iddiasında deyiləm. Yaşım ötüb, pensiyamı alıb otururam evdə. Özdə sizin kimi milli məclisdə olanda o əmək haqqımın yekə zırpı baxdı. Saxda gözdən xəstəlik düzəltdirib, zada çıxmamışam. Təqayüdə çıxmamışam ki, deyirsiniz ki, nədir, necədir. Kişisiniz, adamsınız, peşə tapın. Bu hayqanışlarınızı ortaya salmayın. Hayqanışa mühtaç qalmışsınız. Bədbaxtsınız, bədbaxt, bədbaxt. Hayqanışa mühtaç qalan adam bədbaxt olar. Ayrı bir şey ola bilməz. Abır ismət eləyin. Qoyun. Ad çəkmirəm, biriniz mənə inboxa yazırsınız ki, ruhun incitmə də. Bu, bala, bura baxın, görüm. Elə sizin deməyinizdən belə çıxır ki, sən öl, bütün ölkə hamı tökülüb, Əliyev rejimi dediğiniz rejimi sövməlidir. Əliyev rejimini dediğiniz ki, bu rejim var, belə onu yalvarıb, çağırıb, samolyot dalınca göndərib, bura gətirənin görüb filan olsun. Bir namusluq eləyirsiniz, bunu siz gətirmişsiniz, bura. Bunu xalq gətirməyib. Sizlər yalvarıb, yaxarıb, ayağına döşənib, gedib sizlər gətirmişsiniz. Kör gözünüzün qabağına bir heylə faklar qoyulur, yemə ondan belə. Kirimirsiniz ki, yox əşi, bu montajdır. Quraşdırıblar bunu. Nə halsız insanlarsınız, siz hava qırılıb qutarırsınız, bu xalqın üzü qutara sizdən. Nə vaxt ölüb, cəhənnəm olub görbəcəl olaysınız ki, bu millətin üzü sizi o hayasız, abırsız sifətinizdən qutara. Adət eləmişsiniz,
bu cemaati sözün əsl mənasında zibilə salmağa. Adət eləmişsiniz. Verəcəm məhkəməyə falan kəsi. Yeyirsən o falan kəsləri, falan şeyini. Verirsən məhkəməyə. Sən nə dedirsən? Sən əslində yaşamalı deyilsən. Öldürülməni bir namussan ki, hələ bugünə qədər yaşırsan bu cəmatın içində. O 20% torpaqları bugünə siz qoymuşsunuz. Bir namuslar. Siz qoymuşsunuz. Bacarmadığınız işdə yapışmışsınız. Sadaliyə bir də təzənlə sizə. Nə qədər sadalanmalı bu sizə? Nə qədər deyilməlidir bu sizə? İki gün üstündən keçməyib. Hələ ayın 8-də mən dedim ki, dürtün yerinə. Girin hininizə. Hininizə girin. Lukashenko sizin bəyiniz deyil ki, məni səngərdə qoya, cırnın böyrünə bir rıh əfartıra qaça gedə. Lukashenko əskərini, zabitini səngərdə qoyub qaçmayacaq sizinki kimi. Nə, məni səngərdə düşmən qabağında qoyub qaçan Ali Başkomandanıma mən nə deməliyəm, mən bundan artıq? Nə deməliyəm? Kişi olun, adam olun, arvad olun, evinizdə bir kişiniz olsun, kəsin, saçınızdan alsın denən kişi qoyublar ki, evdə. Kişi sahiblar ki, evdə. Kişi sahanın zadı var o kişələrdə. O reyhərənin əlinə bir plakat. Dəb tapıblar. Elə sənin bu dünyanın hamısı təqsirkarımış. Elə bircə bunların bəyi heç bir günah sahibi dölmüşə müqəddəsmiş. Kirimirsiniz. Zadı Allah olanların hamısına rəhmət eləsin. Filan kəsi dəfin elədilər birinci xiyabanda, amma generalı ikincidə. Niyə demirsiniz ki, Ferrari də dəfin eləyiblər birinci xiyabanda? Onu da deyin də. Döyüşü, döyüş mövqeyini, döyüş vəziyyətində olan ölkəni tək edib qaçan Ali Başkomandanın adına nə deməliyəm, həmmən? Böyük bəy deməliyəm. Kirimirsiniz, 2 ildə əsabdan oynuyorsunuz, hə? Cəmaatın şeyinə oynamayın, bastırın. Abar ismət edin, hə? Sizə gələ deyirəm, yatmışsınız fil qulağında. Sən öl, and olsun Allahın dərgana, canı boğazına yığılmış dərginlə sırasında insanlar var ki, tutarsınızı cırıq-cırıq eləyər. Qardaşı da olsanız sizi cırar. Oğlu da olsanız, dədəsi de olsanız üzünü de süpürək ki, bəs zəhərsiz köpək oğlu. Geri üçün bax, milyona yaxın dedəkin Azərbaycanın elə bir qəbirstanlığı yok ki, orada bastırırım. Ya bir geri üçünün o bastırdığınız meyitlərinizə baxın da. Mən həmişə demişəm, mənə heç o qeyri Qarabağlıların o bəy bəyimiz deməyi o qədər psixoloji təsir eləmir. Mənə bu nəsli kökü o deyil Laçında, Kəlbəcərdə, Ağdamda, Füzulidə, Zəngilanda, Qubatlıda, erməni taftağı altında qalan qəbir sahiblərinin bəy yekidir deməyi təsir eləyir. Nə yekidir? Bunu siz qoydunuz o günə. Götünüzə şalvar tapıb geyinənlər, çölün geri işlədiyiniz vəzifələri bir-bir fikirləşin, görün harada işləmişdiniz. Haralarda işləmişdiniz? Çönün, bax, lüboyunuza deyirəm, çönün, götünüzə şalvar tapıb yeyinəndən, gelin, həyatınıza keçdiyiniz həyat yolunuza baxın, görün, hansı adicə bir kolxozda bir 30 nəfərə rəhbərlik eləmişdiniz. Amma hərənizin böyrünüzdən bir tapança asılmışdı, o bəyiniz verməmişdi o tapançanı sizə, nə də siz özünüz almamışdınız. Haradaydı sizin pulunuz? Nəndə deyirsiniz, sürətin pulu vardı. Mən də deyirəm, bəs sizin pulunuz vardı. Tanıyıram ki, deyirəm də sizi. Tanımasan deməli baxı bunu. Bəs sizin kişisiniz, adamsınız ə? Bəy bunu dedi, bəy onu elədi. Nə bilim, Milli Şura bunu eləyəcək, Qıllı Şura gəlib oradan hoplanıb gedəcək, filankəs blokadadadır, filankəsi döydülər. Bu buradan deyir, döydülər, işgəncə verdilər. İşgəncə verilib deyilən şəxs də ekranda görükür.
oturum müstəntiqi qabağında sərbəst ifadə yazılır. Bilmirsən hansı düz deyil. Təkrar edirəm. Bütün video faktları saxtalaşdıranlar, montaj eləyənlər də bir namus köpək uşağıdır. Əgər montaj deyilsə, video faktdırsa, onu qəsdən bilə-bilə video montaj adlandıranlar da bir namus köpək uşağıdır. Hər ikisi bir namus köpək uşağıdır. Montaj eləyən də montaj olmadığını bilə-bilə qəsdən montaj deyən də. Ha, çoxunuz mən istəmirəm az çəkimə. Keçənlin keçmişində hansı məmləkətdə baş vermiş, hansısa bir videonu dürtüsürürsünüz, soxuşdurursunuz cəmaata ki, bunu bu mənfur rejim edir. Ha, mən təkrar edirəm, o rejim dediyinizin mənə ehtiyacı yoxdur. Heç mənim də ona ehtiyacım yoxdur. Mənim də ona ehtiyacım yoxdur. O mənim qiymətimi verir. Üzü ağ olsun. Ağ olsun üzü. Verdi qiymətimi. Hansı ki o rejim dediyinizin birincisindən sonuncusuna kimi bir nəfər o güllə qabağında döldü. Amma mən özümü verirdim güllə qabağına. Nə eləyirdim? Göz qabağındadır. Nə də sizə ehtiyacım yoxdur. Nə də sizin mənə ehtiyacınız yoxdur. Mənim bircə şeyə ehtiyacım var. Sizlər imkan vermirsiniz ki, tutaq xırtdəyindən deyək qardaş gəlmiş şiddət aç darvazalarımızı. Aç darvazalarımızı. Siz buna imkan vermişsiniz. İllərlə qışqırır ki, şey, heç kimə fikir verməyin, qoşulmayın heç kimə. Sənin yurdun dağılır, at çəkmək istəmirəm, abırıq olsun, kişi ol, kişi sifətinə malik ol, at çəkmək istəmirəm. Nə qədər mən buradan at çəkim? Mən arxayın olma, bir sən yürüb cəmatı hazırlayırsan, dinç yolla geri qayıtma. A, qardaş, geri çöndürəm ki, sən orada yol çıbək davasıyorsan. Nə istəyirsən, istəyirsən, sənin qılofunla söyləyəm o beynin də. Bəs öylə, kişisiniz, insafınız, mürbətiniz olsun, insanlığınız olsun. Qanacağınız məhvətiniz olsun. General Allah rəhmət eləsin. Şəhid olub, bəli, bu faktdır. Döyüş meydanında şəhid olub, bəli, Allah rəhmət eləsin, bu faktdır. Əskərini qoyub qaçmayıb, zabitini qoyub qaçmayıb. Sinəsini verib bu vətənə, əskərinə, ordusuna, zabitinə atılan güllüyə şəhid olub mu? Bəli, bu faktdır. Nətər olur, deyirsiniz ki, filan kəsə, birinci xiyabanda qəbir yeri verdilər. Amma general şəhidimizə ikincidə. O filan kəsi deyincən özünüzün elçi bəyinizi deyin. Elçi bəy firar edir. Bəli. Bunun bir adı var da. Bu mirası. Bu qanun bir namusu mən qəbul eləməmişəm. Siz qəbul eləmişsiniz. Bu qanunu qəbul edən Elçi bəyin Milli Məclisdə oturan 5 dənə eks mavinləridir. Orada da bir adı var. Döyüş şəraitində döyüş meydanını birbaşa atıb getmə. Bəyat döyüş başına tərk etmə. Birincisi ölüm cəzasıdır. Çünki döyüş meydanını tərk edib. Gizlənib, qorxub, düşmənə atəş açmayıb. İkincisi də fərarlıqdır. Bunun bir adı var, fərari. Ali başqamandanın fərari olan ordunun dillənməyə dili olmaz. Sənin Ali başqamandanın qaçıb, dezertirdi, fəraridir. Buyur, mənə subut elə ki, fərari deyil. Niyə qanına qaltan olmurdu sənlə bərabər, o ordu ilə bərabər? Niyə ordunu qoyub qaçırdı? Çıxdı, müraciət elədi ki, televizorda. Ay millət, ay xalq, qalx ayağa, sənin hakimiyyətini devirirlər. Mənə hakimiyyət etibar etmişsən. Qurana əl basmışam. Onu son nəfəsimə qədər qorumalıyam. Qalx kömək elə, hakimiyyəti müdafiə elə. Bunu etməyə vəzinə. Yalvarıb ki, xarıflar. Bəyli, mavinli, nə bilim, kimli, kimli. Çağırıblar rəhmətli Heydər Əliyevi. O de orada canlı qoyurlar, video görüntü qoyurlar.
öpüşür, görüşür, təbir verir ona. Hətta Heydər Əliyevə də məlumat vermədən bir gecənin içində oturur təyyarəyə qaçır, çıxır gedir. Bu Ferrari de öl nədir əbəs. Nədir, nətər olur, başqasının balasına Ferrari dək, amma sizin bəyinizə dək yox, yekidir, dahidir. Niyə? Hansı zadınıza görə? Nəyinizə görə? Bəs deyin, kişisiniz adama vadar eləməyin. Sən öyle bezen, başı çönen insanlar var ki, sən öyle gəlib ailənin uşağın içində güllələyər adamı. Bəs deyin, qaydın gedin karabanıza, qaydın o dörana qalmışınıza çıxın gedin. Qaydın gedin ora, Qarabağa gedin. Dedenizin, babanızın qadrin tatalıyırlar. Nə bilim, küsüsünüz dilənəndə ki, bizi təhqir elədi. Təqiri mən eləmirəm. O qədri sıçıb uluyan anışından haqan uşaqıyır. Mən eləmirəm. Mən xəbər verirəm ki, qədriniz o gündədir. Bu internet dağılır, partlayır o qəbir sanlıqlardan. Hər gün, hər gün yeni-yeni epizodlar, video ufaqlar çəkilir, qoyulur bura. Siz də peşə tapasınız mənə. Bəyimiz yeganə idi. Bəy, ayrı ideyası var. Nəydə bəyin ideyası? Zada İran'a atom bombası atmak buydu beyin ideyası. Zaten Çin seddinden tutmuş ne bileyim Toros'a kadar tren kurmak, kurabildiniz, güdaza verdiniz Qarabağı. Adamın əsəbləriyle oynamayın. Oynamayın. Gene deyirəm. Xalqın şeyiyle oynamayın. Sen öl elə qal xaşı bu xalq. Ne sizi ne zararlar, ne başkasını. Elə qırar ki sizi şalğam kimi, onsuz da qeyrətinizə bələddir. İndi ayağa düşmüşsünüz, bəy bizə müraciət eləsəydi, axıcının, vaqif deyir, axıcının falan silahsız mərdisiniz. Bəsdir də, bəsdir dedim, arada eləmə, milyon dəfələrlə sənə hər üzünə demişəm, başa salmışam, yenə səhifə, o səhifə qarşı, hə bir sifətin olsun, bir qabda dayan, bir sifətə qulluq elə. Bəy bunu bizə deseydi, biz... Sürəti yerində 30 derecədir. Ne 30 derecədir? Ya sənin metr yarım boyun vardı. Götü qədər şalban giyinəndən orta məktəb sinfində uşağa dəst demişsin də harda olmuşdu qəsən. Ne eləyə bilərdin qəsən? Ne eləyərdi? Niyə sənin xəbərin yoxdur ki, sənin bəyin qaçır? Xəbərin yoxdur. Sənin xəbərin yoxdur ki, bəyin qaçır. Xəbərin barıdırsa, niye ara salmırdın ki, abay bizi koy para kaçsın. Yok, haberin yokudursa, ben de bunu deyirəm de. Ben de bunu deyirəm ki, bizden habersiz kaçıb. Bizi güllə qabağında koyup kaçıb. Bizi ayak altına verip kaçıb, tutmuşsunuz. Beyin vaxtında verilmə daha. Bəzəni koymuşdu. Bütün işgal ərazilərinin başınız karışmışdı, ne bilim, Nəciyəzindən falan kəsciyəzə. Bütün lazımı yüksəkliklər ermənilər tərəfindən götürülmüşdü. Artıq iş işdən keçmişdi. Yıxdınız döyüşün evin bünövrəsi qazılmış da bir quru dayana bilməz də. Qoydunuz, qaçdınız, indi adın qorsunuz bizim vaxtımızda olmadı. Heydər gəldi 32 batalyonumuzu ləğv elədi. Ha siz batalyonu 92-ci ildə Rəhim Qazıyev Arif'in polkun lağb edəndə Heydər Əliyev gəlmişdi. Heydər Əliyev vardı onda, Rəhim Qazıyev de öldü. Adam da Şirin Mirzəyevin 92'nin dekabrında polkunun lağb edilməsi haqqında əmri Heydər Əliyev imzalamışdı. Allahsızlar, Rəhim Qazıyev imzalamışdı. Nə istəyirsiniz bala? Viran qoymuşsunuz bu ölkəni, dağıtmışsınız bu ölkəni. Sürətin evi yıxılsın. Ayrı söz demedim, yandım ey de pörşelendim. Evi yıkılsın ki, elə hay salmışdınız ki bizi asacaq, asacaq. Elə gəlirdi, gəlirdi, gəlib asaydı da sizi. Sifətimiz, yüzümüz qutarıydı da bir yolluq. Bir dəfə yok qutarıydı da. Biriniz ittiham verirsiniz, flankaz olursun adam da. Özünüzün iyilisi kucağında otumuzsunuz, xəbəriniz var. Xəbəriniz var, İngilisin qucağındasınız, NMS'in qucağındasınız, Fars'ın qucağındasınız, Urus'un da qucağında olan sizlərsiniz.
Bir o yazılarınızı, o beyanatlarınızı okumuşsunuz. Bir seciyelendirip mükayeselendirmişsiniz birbirinizin yazılığınızla, dediğinizle. Ha, sizde insan sıfatı yoktu ya. İnsan sıfatı yoktu sizde. Sizin sıfatınız ne bileyim nedir? Terpenende. O aksakala yaraşan söz demir. Aksakala yaraşan ki ha, dursun koşulsun. Qara günaha desin ki, hə, elə bütün günah Heydər Əliyev deyir. Qırğın eləyəndən sonra yazın ki, hə, düz deyirsən. Elə düzgün seçim elədi Heydər Əliyevi birmi. Hədi, 100 dəfə demişəm, mənə fırlansa fırlatmayın, əmə sizin kimisinin eşalonla mindirib belə barmağımda fırlatmışam. Bəli, o seçimi, o deyirsiniz, düz seçim elədi. Heydər Əliyevi getirmekte, bəli. Ama o seçimi mən ona deyəndə eləməliydi. Hələ 90-cı ildə, 89-cu ildə mən sizlə üzbəyüz gələndə ki deyirdim, nəticəsi bu olacaq. Gedin vaxtında getirin. Qüdaza verməyin Qarabağı. Qüdaza verməyin 35 min insanı. Vaxtında gedib getirdiniz. Vaxtında eləyirdiniz. Vaxtında eləyirdiniz. Niye alt istiyordunuz? Yok. Heydər Əliyevin samolyotunu bırakmaz Bakıya. Urrey. Tökülün aeroporta uçuş zolağına. Koymayın samolyot yine. Ben yeter oldu. Azerbaycan'ın ayrılmaz tərkib hissəsi olan Naxçıvan'a xalq onu gülçəklə qarşıladı. Əgər xalq onu qarşılamırdısa, niyə Naxçıvan qarşıladı? Əgər siz ona hakimiyyətə gəlməyə mane olmaq gücünüz var idisə, niyə Naxçıvanla mane ola bilmədiniz? Orada da mane ola bilədiniz də? Niyə olmadınız? Əki, Əbülfəzinizin könlü olmasaydı, İndi sizə hay salmış ki, qalxın Naxçıvanda da qoymayın o hakimiyyətə gəlsin. Heydər Əliyevi hakimiyyətə dəvət edib, yalvarıb gətirmək düzgün qərarıdır. Lakin çox gecikdirilmiş qərarıdır. Ona görə ki, o gecikdirdiyiniz müddətdə Şuşa getdi, Laçın getdi, Kəlbəcər getdi. O birisilər də o şey laxlayan vəziyyətdə yalvardınız, gətirdiniz də adam getmişdi də. Can verən adamıdır də, gəlib gözün sığamaq qalmışdı bircə. Ayrı nə qalmışdı ki? Oturun arxivlərdə baxın. Arxivdə baxın, həmən Ərəfədir. Bax, həmən Ərəfədir. Məhz 1993-cü ilin Ağdamın işğalına 10 gün qalıb. Allah verdi Bağırovdur, mənəm. Allah verdinin yanında Aztv'nin bir de hansısa operatorlardı. Diğer yoldaşlar da var. Dayanmışıq Qiyaslının şehirden gireceğinde nezaret edirik. Binokulla 7 kırman arazisine Xıdırının üstündeki dağa ve hamı çönür mənə ki ne edek? Deyirəm Ağdam can verir. Bəli, durur burada. Ağdam can verir. Da can verən ölünü tövmüşsünüz ki, Heydər Əliyev nətər dirildi, dirilsin. Öldürdüyünüzü təzindən nətər diriltməliydi o. Yenə deyirəm, mənə heç kəs lazım deyil. Mənə mənim yurdum lazımdır. Mənə mənim viranə döndərdiyiniz o torpaqlar lazımdır. O torpaqlarda qardaş qalır bir tərəfdə. 32 ildir ki kirmillə bəy ayrı ideyası vardı. Mən də ideyi ayrı sürürəm. Bəy az deyib. 6 aylardan bəri başlamaq düzgündür. Kitayı da qataq onun gözünə. Kitayı da olsun bizim böyük turanımız. Deyin ki bunun da ideyası yaşlı. Bir hurreydə mənə çəkin. Bambulunuzu yığışdırın. Yığışdırın. Abır həlin. Asakalar olmasın samınız. Güya ilə asakal təşəmənə, bir əniz gedirik, gün-gündən yaş artır.
Qaldı ölüm qaşınan gözün arasında olan bir məfhumdur. Lok çaban baktı da haqlayır. Neşəniz ölmüşsünüz? Neşəniz getmişsiniz çaban çaman? Ha bir ailen özünüzə gəlin ya. Elə bil sən o zalim uşağı ben səbəs düşüblərim, üzə düşüblərim. Heç bir. Ha dalbaba elə demirsiniz axı. Atama lanet yalan deyirəm sana. Dalbaba elə demirsiniz axı. Dalbaba deyirsiniz ki qardaş düz deyirsən. Elə ki bu cəmiyyət içində də bu xaraba hamının oxuyacağı yerə çıxırıq. Bu səhvədən oğurlanıb, o biri səhvədə bir cür yazır, bu səhvəyə qaydanda bir cür yazır, əbəsdirin. Ölən ölüb, elədiyin eləyib, çıxıb gedir, dünyasını dəyişir. Allah hamısına rəhmət eləsin. Amma vadar eləyib adamı pis sözlə dedirmək. Sizənim mən neçə dəfə demişəm ki, bunu siz vadar eləyirsiniz. Adbaat sadalarım, dəfələrlə mən elan vermişəm ki, Adbaat hamınızı sadalayacağım. Hansı Qarabağlı neçə dənə sifətə malikdir. Amma əsəbim sakitlaşandan sonra deyirəm, şey aytdır, çörək kəsmişik, aytdır, lənə şeytana. Bəlkə tərk edəcək əməlin. Amma görürüm ki, yox, əməl tərk etmir. Əməl tərk etmir. Söz var. Təhvil verirdi, verirdi. Seçimi düz eləyirdi, eləyirdi. Gec eləmiş olsa da, ben niye kaçırdım? Niye kaçırdım? Bu çalacağı. Kimi de onu asan, kesen, öldüren, yalanla memnif danışıp esatirler, efsaneler uydurursunuz. Ha, bəs de öl. Ha, bu Azerbaycan cemiyeti yoksa da bilirsiniz, orta məktəbdi. Şagirdə qat dayında qalxa, otur dayında otura. Öldü, getdi, babanız öldü. Açın qulağınızı eşidin. Siz Azərbaycanda hakimiyyət üzü görməyəsiniz. Bunu Lukashenko göstərdi. Hələ mən ayın 8-də seçkidən bir sutka əvvəl dedim ki, Həzərat, yoruldum, gecəniz xeyrə qalsın. Səhər Lukashenko Azərbaycan ictimaiyyətinə çox hikmətli bir söz deyəcək. Dedi sözü. Sözün dedi, onu da elədiniz, biriniz yazdınız ki, uçağı çıxdı Miniskidən getdi. Güya Miniski hava yollarının starşı və yaxud da qılavını dispeçir idiniz, özünüz əlinizdən. Elə də sən öyle yalanı uydurub, həyasız-həyasız deyirsiniz. O biriniz yazdınız ki, uçaqdakılar arvadı ilə uşağıymış, düşdü ucə Türkiyəyə. Utanın, xəcələt çəkin ya. Dəfələrlə deyirəm, heç olmasa rəhmətli qədirin xoruzu qədər abarınız, ismətiniz olsun, bir həyə eləyin, xəcələ çəkin, geri çönün, keçdiyiniz həyat yoluna baxın. Tərpələn kimi də deyirlər ki, 11 ayda biz neyə bilərdik ki? 11 ay niyə deyirsiniz? 11 ay nədir? Siz haranızdan çardırsınız 11 ayı? 1988-in fevralından 1993-ün iyun ayına qədər düz 5 il Azərbaycanı ağlab günə qalan siz dediniz, siz? Hurrey, qalxın, qalxın devirək kəmranı, qalxın Əbdülrəhmanı, qalxın Ayazı, qalxın Yaqubu, qalxın Əbülfəzi gətirək, qalxın Əbülfəzi devirək, qalxın Heydər Əliyevi gətirək, qalxın Heydər Əliyevi devirək, indi də qalxın İlham Əliyevi devirək, səhər də dərsiniz Səfər Əlini, Mürvət Əlini, Qurban Əlini devirək. Ha, bəs deyin də, ölüm tanın də, ölüm bu millətinizi qutarsın də sizdən. Yırışarsınız. Amerikadan danışıram. Cəhənnəmə danış Amerikadan. Göra danış Amerikadan. Sırağa nə qədər cizcik sapla yazan sən də öldün. Ha, o tərifləri yazan sən də öldün. Sən də öldün, az o. Seçkilərdə tərif bülbülü kimi bülbül kimi ötən, siz de öldünüz, siz eləmişsiniz de. Ha başını dönüm, özleri tapıblar, özleri yalvarıblar, özleri getiriblar. Özleri de uzun iller, belə o milli məclisdə oturup kifayet kadar bu devletin bunların təbiriyle deyicek, bu xalqın pulların dağıdır mənim siyiflər. Hələ bir üstəlik, yenə deyirəm də, görürdülər ki, bu il seçilə bilməyəcəklər.
tez bir xəstəlik kağızı düzətdilər ki, Milli Məclisin əmək haqqısı ilə xəstəliyə çıxmaq pensiya bilirsiniz. Nə deməkdir? 80% əmək haqqının alır pensiya kimi. Dinəndə deyirsiniz ki, saxta Qarabağ əlilər. Sizin saxta deputatların əlilliyə çıxmağından xəbəriniz yoxdur ya. Hələ ondan danışmırsınız. Yoxsa elə bilirsiniz, sən öyle bu cəmaat özünüzün fikirləşdiyiniz kimi qoyundu. Ya bayağı söhbət edirdiniz, inəklərdi. Yoxsa elə hesab edirsiniz hamını. Abarınız ismətin olsun. Sizin de ay Qarabağ didərginləri, məni vadar eləməyin, ad bazı sadalı. Sizdə də abar ismət olsun. Yurdunuzun dabasını çəkin. Hakimiyyətin yox. Nə qədər ki, neçə dəfədir deyirəm. Özünüz, öz yurdunuza qayıtmamısınız. Heç kim sizi, Cəmil Həsənli gəlib sizi dalınalıb Qarabağa qaytaran deyil. Nə də Gültəkin çiyninə atıb Qarabağa aparası deyil. Nə də Əli Kəlmirini sizi dalınaşarlayıb Qarabağa aparası deyil. Nə də Əli Soy Əliyev, ya mən Cəmal Əhmədov, ya hansımızsa. Özümüz kütləbiləşib, sakit, üzü geri qayıtmasaq, bizi heç kəs ora aparmayacaq. Ancaq biz lazımıq bizim fiziki gücümüzdən istifadə üçün. Elə qəşək, utanmaz hesab edirlər. Kimin nə qədər layiq toplaması lazım deyil. Uşaq kimi otururlar. Uşaq, uşaq, bambılı uşaq. Fikir, hakimiyyətə gəlmək fikrində olanlar, hakimiyyətə ölkənin prezidentliyinə iddialı olanlar bir-biriyle söhbət edir ki, təşkil elədik də o statusları yazdıq, hamı yazdı, lazım deyil sadalamaq ki, kim nə qədər layiq qazandı. Nə də, yoxsa hər layiqada sizə pul ödəyirlər. Vallahi olar, sizden ne deseniz çıkar. Sizden illa hallar görmüşem ki, o görmeyen bədbəxtlardır, habersiz bədbəxtlardır, iş yüzünüzü bələd olmayanlardır. Bəli, düz deyirik. Bir vəzifədə 10 il oturan adam dayanmadan psixoloji vəziyyəti yaxşı olmaz. Bura baxın görün, vəkillər 50 il vəkil vəzifəsində oturur, onda sizin sözünüzlə vəkillərin psixologiyası pozulmuş olur. Bir nə dəyində, bir söz dəyində bir özünüzü də düşünün də. 50 il sürücü işləyənlər olur. Onda belə çıxır ki, 10 ildən sonra sürücülərin də başı xarab olur. Təyyara sürənlərin də başı qarab olur. Bir nə dəyəndə fikirləşin. Allahınız peyğəmbərin olsun. Salam vermişik, salam almışıq, duz şərək kəsmişik. Adamı peşman eləməyin. İnsaflı olun da, həqiqəti obyektiv deyin də. Allah rəhmət eləsin. Nə idi Ağsaqqallar Şurasının sədri? Allah cəmi ölənlərə rəhmət eləsin. Ağsaqqallar Şurasının sədridir. Ölkənin tanınmış ağsaqqallarından biridir. Dəfn eləyiblər, Allah rəhmət eləsin. Birinci xiyabanda. Cırıldınız, patladınız ki, boy, niyə onu birinci xiyabanda dəfn elədilər, amma qəhrəman poladı, şəhid poladımızı, generalımızı ikinci xiyabanda. Deyirsiniz, hərbiçini, generalı, Ali baş komandanla müqayisə eləyin də, mülkü vətəndaşla yox. Müqayisəni heylə eləyin ki, müqayisə uyğun olsun. Deyin ki, yox, bu ədalətsiz oldu. Ordunu, əskəri, zabiti, vətəni, devləti düşmən qarşısında qoyub, xalqdan, ordudan, əskərdən, zabitdən xəlvət, ölkəni tərk edib, qoşulub qaçan, Ali Başkomandanı birinci xiyabanda məzar yeri qismət oldu. Amma canını güllə qabağına sipər eləyib, əskərini, zabitini, ordusunu, devlətini, vətənini qoruyan şəhid generala ikinci
Fəxri Xiyaban qismət oldu. Ha, belə deyim, mən də atom bombası kimi partlamayım da deyim, düz müqayisə edirlər. Çünki ordudur, ordunun generalıdır, o da ali baş komandanı idi. Bu olsun düz, yoxsa gətirib ordunun generalını müqayisə edirsiniz mülki bir vətəndaşla. Bu nə qədər ədalətlidir? Nətər olur, özünüzün o çatdanızı, nə deyirlər, başına dönün bu müasir materiallara, semetlərə, onun zamaskalıysınız ki, görünməsin çatdaqlarınız. Amma özgənin bir balaca çatdağı olan kimi ona lom salıb qanırırsınız ki, qoş çatdağı biraz da yekəlsin. Ha, buna görə xoşlanıram, ey mən sizi. Yoxsa siz mənə neynəmişsiniz? Mənə neynəmişsiniz ki, yoxsa? Nə eləmişsiniz, dedim onu. Nə eləmişsiniz, dedim. Onu da təkə mənə yox. O 1 milyon Qarabağlıya və 20% torpaqlara eləmişsiniz. Təh mənə yox. Amma ədalətsizliyinizi yenə əlinizdən yerə qoymuşsunuz. Təkrar-təkrar məni vadar eləyirsiniz, deyəm ki, bu sosial şəbəkələrdə, internet portallarda nə qədər tarixi, siyasi, ictimai video faktlar varsa, onu saxtalaşdırıb montaj eləyən də bir namus, bir qeyrət köpəyoğludur. Lakin həqiqət olduğunu, saxta olmadığını bilə-bilə qəsdən yalandan saxtadır, montajdır deyə qəhbək şübənli salan da bir qeyrət dinamus olsun. Bax, bunu mən deyirəm. O cümlədən mənə də, özümüzə də, sizə də, hamıya, ey hamıya, hamıya, hakimiyyətə də, müxalifətə də, vətəndaşa da hamıya aiddir. Saxta eləməyin də, tərəf olmayın də, qərəzli olmayın də, qərəzsiz, tərəfsiz olun da. Nə deyilə, mən oturub bu ömü 33 ildir mən, 32 ildir. Gözümü tikmişəm. Kəy qardaş, bunların bu didişməsi, boğuşması hava qutaracaq biz qaydaq yurdumuza. 32 ildir siz kirimirsiniz. 32 ildir siz kirimirsiniz. Hakimiyyət pis. Ən oldu, hamı pis oldu, təhsəsiz yaxşı oldunuz. Yalan deyirlər, ara xortlatmırdı. Yalan deyirlərsə, onun o sidiyi mənə olsun. Yox, düz deyirlərsə, sizə olsun. Bunu millət görür, ey. Bunu cəmaat görür, ey. Şər demir, ey, bunu. Elə indi də çoxumuzdan oturub baxırıq da, eyni xislətdəsiniz. İndi də görürük də. Baxırıq da. Deməli, o boyda Gəncə cəmaatı, deməli, o boyda mühafizə yalan deyirdi. Deməli, o boyda təyyarəni liter reysi ilə uşağa suiqəsli cinayət işi, nə bilim, nələr-nələr qondardığınızın hamısını bu cəmaat yalan deyirdi. Rəsmi sənət deyil. Rəsmi sənət deyil, sizə deyirəm. Sizə deyirəm. Bəyə suiqəst eləmişdilər. Bir dəbdə onda salmışdınız. Bəyi suiqəstdən öldürmək istəmişdilər. Rəhim bəyə suiqəst oldu. İskəndər bəyə suiqəst oldu. Allah rəhmət eləsin. Nə bilim, elçi bəyə suiqəst oldu. Da iş oraya yetmişdi ki, elə rayon səviyyəsində olanlarınızla başlamışdı. Mənə suiqəst elədilər. Məni eləmirdilər, əbəz. Məndən çox o müharibədə söyən, çığıran, şəfalaqlayan, acılayan, zəhərləyən, hər söz deyən, amma əskərdən bir metr dalda qalmayan, hamı ilə bərabər o döyüşdə olan adam yox idi. Mənə niyə suiqəst eləmirdilər də, qorxurdular mənlə. Dalda da gözüm vardı. Söz tapışdınız. Bıraxın bu əməllərinizi adamı. Badar eləməyin ki, adam iki gündən bir, üç gündən bir çıxsın bu efirə qan qaraldıcı söhbətlər. Sabrınız, ismətiniz olsun. Bıraxın. Yenə deyirəm. Azərbaycan xalqı ölmüyüb ki, hansısa ulişni praxadimiz 90-cı illərdəki kimi. Gəlsin, olsun, hakimət kreysosundakı, bura mənlikdir, qaqa, bura mənlikdir. Yazı Şofiq, Allah ömür versin, qazaq uşaqları bilər, sağdırsa Allah can sağlığı versin və xahiş eləyirəm, mənim salamlarımı çatdırsınlar.
Bir Şofiqə Qazaxlı, bir de Qarapapaq Cavanşirə. Dedim Cavanşir, bu niyə tutulub? Şofiq, dedi tanımadın. Dedim yok. Dedi Qazaxın rəisi dedi. Dedim polis rəisi dedi hə. Amma gördüm ki ironiya ilə deyir. Dedim hə Qazaxın rəisi axı filankəsidir rəhmətli, indi rəhmətə gedib Saxan müəllimini. Dedi Camal 2 saatlik rəis olmuşdu. O qoymağa qoymaq çevriliş vaxtında gidip Qazaxın polis idarəsinə oturmuştu reisin kürsüsündeki büyüğünden itibaren Qazağın reisi özümüm özü zarafatayı 7 idi 8 idi uşağı köpek görüp uşağı var ve salam 2 saat o reisin kürsüsünde oturmuştu ne gösteriş vermişti ne adam tutmuştu ne adam bırakmıştı illallah illallah gidip oturmuştu orada indi diyorsunuz 11 ay neyine biler diye siz 11 ay oturmadınız Siz 1988. ilden ta 1993. ilin iyununa kadar Azerbaycan'da hakimiyeti sağa dönü de siz derdiniz, sola dönü de. Novat novat. Bir getirdiniz, yerleştirdiniz o Rus söz olmasın, Kuluçava postlara. 5 yıl siz fırladınız ya bu devleti. Bu devleti o 5 ilde ile götür uzudunuz ki. Hala yaxşı ki bu devlet salamat kalıp, bu günə salamat kalıp. İndi də azarınız bir şeydir. Qalxın, tərəf-tərəf olaq, yerdə qalana da dağılsın. Mən yaxşı xatırıram. Sizin axıcının, istəmirəm adını çəkim, Mabininin Ağdamda pambıçıların kənd yerində iclasında dediyi sözü. Ki görsək ki, ən bəndi, keçəlin söz olmasın, heç nə sizə qalsın, nə bizə eləyəcəyik. Lezviyle doğrayacak başlarısın. Niye hatırladırsınız bunu? Kimin harasından hoplanabilirsiniz? Siz hem bir şey demişim, sizde bolşevizmin bir iğrenç kısreti var. Çok oldunuz, kurtardı. Çokluk. İlə ki, ene bana baktınız, tehlikli, aqa düz deyirsən. Bu hem de Bolşevizmin xisləti deyil. Mən istəmirəm dərin deyəm ki, haraların xislətidir. Yığışın özünüzə. Mən həmişə danışanda heç qeyri Qarabağlı elçi bəkilərlə danışmıram. Çünki onların yurdu da özündə, atası, anası, valideyni də öz yerində, yurdunda dəfn olunur. Torpağı da özündə, evi de özünde doğulup büyüyüp boşa çattığı mekan da özünde. Onları ben nezarda tutmuram. Danışanda hemşe Qarabağlı didərginle danışırım ki abrın olsun, ağlın olsun. Ağlın olsun. Yurduna qayıt. Anayın qəbrindən xəbərin var. Atanın qəbrindən xəbərin var. Ya ulu babayın. Ulu babayın qəbiri qalıb harda? Gəlib burada qəbir üstündə yo bəyin heylə dediniz. Ya sən elə eləyərsiniz daha ağır dayan oğlanlar ola. Sən o düyməni bir daha basaram necə kesin sayqanışın düyməsini basırsınız. Mən də burada düymə basaram 100 yerdən efir açarlar. Hər söz deyiblər. Biraz artıq deyərlər. Ağıllı olun. Ağlınızı başınıza top eləyin. Aşağımı seyir yazanlara abatın seyir deyir. Elnur Qurbanov, hansı demir ki? Oxumursan bala orada, oğlum oxumursan. Hansı demir ki? Təpələn kimi der, yok bu montajdır, qondarmadır. Baş üstə az aşağı bələn gör. Mən həməşə elə morda deyirdim, indi nə tər olsa mədəniləşdim sifət dedim. Baş üstə gələn dəfə morda deyəcəm. Elnur Qurbanov, sağ ol oğlum, sağ ol. Allah sənə can sağlığı versin. Bu cür yaşamaqdansa Allah mənə bir ölüm versin. Sən öldü özləyirəm. Bax, özün görürdün orada, yandın töküldüm. Ey, nə tər alışdımsa, yazdım ki, Vaqif, urusun evi yıxılsın, kaş o vədə ya səni gülləliyiydi,
Yemen'i gülleliydi. İkimizden birimizi gülleliydi de orası. Yandım töküldüm de. Neyim bala? Onun da değil, düz değil sen, Elnur Kurbanov. Çünkü Ferrari dezertir. Dövüşten kaçan da tekçe o asker dezertirdi de kaçtı gitti. Ama Ali Başkomandanın kaçmağı ordunun başsız kalıp sahipsiz kalmağı demektir. Bu daha tehlikelidir. Daha ictimai tehlikeli əməldir. Vətəna xəyanətdən başqa bir şey deyil. Bunlar da dirənib ki, yox ey, sən vətən xainini, dezertiri, sən bəy deməlisən. Hə, bəy demirəm də, çəkin də. Hə, çəkin də, nə bəy, hə, bəy. Milyon dəfə sizə demişəm, Sultan bəy də. Bəy Sultan bəy. Qoruyub sağladığı yerləri gəldiniz. Rəhim bəy gəldi, Rəhim bəy gəldi, Rəhim bəy. Bəy, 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 bəy. Rəhimdən bəy olardı. Gördü axırda nə günə qoydu. Ya sizdən bəy olardı. Dəb salmışlar. Bəy. Bu müraciət formasıdır. Bəy, bəy bu pulu al, oradan qaşma bir paşka siqaret gətir. Ha bəy də buyurarlar mı? Bəy ömrü boyu buyurlar. Buyuran olma, başına dön. Qatdınız nəyi nəyə elədiniz Şkalinski kaşa. Bəli, düz deyirsiniz. Düz deyirsən Elnur, düz deyirsən bala. Mənim gözümün qabağında olub hamısı. Bəli, Nəsib o Bilqar, düz deyirsən. Deyirdi, Qarabağa gedən yol Təbrizdən keçir. Bəli, düz deyirsən. Və yekunu da gətirdirədi, Zəngilan düşdü mühasiriyə. Düz deyirsən, ha Nəsib o Bilqar. Allah ölənlərinə qəni qəndi rəhmət eləsin, qardaş. Bəli, Əsgər Hüseynov, mən baxıram, demək olar ki, məni həmişə dinləyən və paylaşan didərgirlərdən biri yox birincisi sən. Bəli, yurduna qayıtmaq üçün nə bəyçi olmaq lazımdır, nə nökərçi. Nə bəyçi, nə də nökərçi. Onlar, o bəyçilər. Səni mənim canım üçün yurd onların yadından çıxıb. Boğazdan yuxarı danışırlar. Onlara hakimiyyət lazımdır. Onlar hakimiyyət uğrunda olublar, olacaqlar da. Hə, güya Elnur, sənim işlən, ya mənim işəm, ya qeyrisiymiş o Managua Toması qışqıran Gəncədə. Heç bunlar da ölmüş. Vidadi Sağov yazır ki, Cəman müəllim, gördünüz mü, Belarusiyada müxtəlif adamları tutublar, hansı ki, böyük bir rüksaklarında paskalarla küllü miqdarda dollar və bir neçə rasiyalar tapdılar. O mitingdəki iştirakçıları maliyyələşdirilmiş. İndi hamısı paqazaniyə verir. Əlbəttə verəcək. Əlbəttə verəcək. Ay, vidadi. Qoşulub qaçsaydı Lukashenko. Sən onu görə bilməyəcəkdin. Heç kim görməyəcək. Amma qaşmadı. Kişi kimi dayandı ordusu ilə bərabər dedi, dön istəyir, Putinin adamı olsun, istəyir A qrupası olsun, istəyir B qrupası, istəyir qəhddən gəlmiş olsun, istəyir şərhdən gəlmiş olsun. Mən dövlətçi saxlamışam bu günə kimi. Heç zatdan adi kənd təsarifatıyla dövlət saxlayır. Adi bak kənd təsarifatı, aqrar sektorla yaşayır Belarusiya cəmatı, olmamışam Belarusiyada. Dəfələrlə getmişəm, görüşmüşəm insanlarla. Bu dəqiqədə əlaqə saxlayıram. Örgəniblər, küşədən keçənə gəlsin hakimiyyətə. Fazil Mamedov, çox sağ olun. Çox sağ olun. Bilirsiniz nə var? Yalanı yoxdur.
Mən baxıram, sərtləşməyincə bunlar sakitləşən deyil. Bizim Qarabağ məsələmiz məhz bu hakimiyyət hərislərini yerində oturtmaqdan asılıb. Məhz bundan yalan deyirlər. Əlimizdə ordu var, müxalifətin ordusu var. Geçsin Qarabağ azad eləsin. Müxalifətə ordu vermişdi. Müxalifətə təkcə bir bazadan 2800 vaqon silah-sursat vermişdi. Bə niyə? Qoydu qaçdı. Laçında töktü dərələrə qaçdı. Şuşada kisiyə doludu qrad mərmilərin, top mərmilərin. Orada qoydu qaçdı. Az danışın, ha? Az danışın. Bunlar həmişə güdürlər. Elə ki, ölkədə bir balaca dirçəliş oldu, yürək doluşaq aralarına başlayaq, İstefan Mustafa'ya qalxın devirək, qalxın devirək. Qalxın devirəyi 32 ildir eləyə-eləyə xalqı da zəlil qoymuşsunuz, xalqın balalarını da zəlil qoymuşsunuz. Dinəndə deyirsiniz ki, avtoritar rejim. Düdük, bilmirsən avtoritar rejimin kombaynı olacaq qabağındakı xiderdə qabağına keçəni doğrayacaq. Bəs bunu bilə-bilə o xalqın balaları niyə aparıb doldurursunuz o xiderin qabağına? Həm özünüz deyirsiniz, həm də özünüz daldada qaçıb tula kimi gizlənib cəmaatın evlatlarını itələyirsiniz o xiderin qabağına. Kişiliniz olsun, hə? Kişiliniz olsun. Məni deyim sizə. 90-cı ildə də mən cəmaatın qabağındaydım. Üstümə Komünist Partiyası ilə birləşdiniz, bəli. Özünə dedim də, Tiflisdə biz mərkəzi izolatorda o dustaq maşınında görüşəndə ki, elə məni sizin poxunuza tutublar. Özünə ki, dedim mən. Birləşdiniz Komünist Partiyası ilə, üstümə o boyda urusun, Ləşkərin göndərdiniz, KGB-nin, GRO-nun, spet nazı ilə birlikdə. Mən niyə cəmaatı qovub qaçmadım? Mən niyə o cəmaatın balasından bircə nəfərini o ot biçən kombaynın ağzına itəliyib, özüm salamat qalmadım? Amma özüm durdum qabağa ki, mənəm. Bu cəmaatın qabağındakı rəhbər mənəm. Tutulmalıyamsa, mən tutulmalıyam. Öldürülməliyamsa, mən öldürülməliyam. Siz amma hirlənmirsiniz. Cəmaatın balaların aparıb itəliyirsiniz ot biçən maşının ağzına, bilə-bilə özünüz çığırırsınız ki, ot biçən maşındır. Amma bunu bilə-bilə aparıb itəliyirsiniz onun qabağına, sonra da başlayırsınız. Plan kəsi azaddıq, sonra da bax elə çıxırsınız efir danışıqlarına. Güya o cik-cik kitabları, tərifnamələri yazan, Başqasıymış, siz də ölmüşsünüz. Güya o əlində mikrofon dəniz kənarı parkda İlham Əliyevin təbliğatını aparan iş Xantakindi, Aytəkindi nədir, o arvad da ölmüş, başqasıymış. Paylaşım eləyin, paylaşım eləyin, paylaşım xəş tələb eləmir, əziyyət tələb eləmir. Dinləyənlərə Allah can sağlığı versin. Salamat qalın, təkrar edirəm. Mənə etməmişsiniz, edə də bilməzdiniz. Şəxsə mənə etmiş olsaydınız, mən borçlu qalan kişi deyiləm. Güdüb, düz padiyecinizdə təpənizə bir güllə vurardım. Mərdi mərdanə, tetatet qarşı-qarşıya çıxıb. Bugün də hazıram. Hələ qoşanmamışam. Gözüm sərraslı, tətikdə basmağa barmağımda güc var. Xoşlayıram da bilirsən nəyə? Əsil, istinli, zabit kimi doyli. Buyursun, kim narazı qaldı? Mərdi maydana çıxsın ortaya, çağırsın doylə, gəlməsin bir namusa. Özə birinci güllərini atmağı, foranı verəcəm ona. Amma çalışsın ki, pramaqnit eləməsin. Çünki ikinci güllə mənim açırdım. Mən də həmişə dindiyindən vuraram quşu. Salamat qalın. Paylaşımı da unutmayın. Çalışın, mənə köhnə, ili, palanları, iyi verib
iyilenmiş kazanları açtırmayın, iyin aleme yaymayın. İyiniz bürür alemi yayan da aracak.